sapsın hemen giydi şapsın şefet ıslıksın gözüm tıkkıldattı sonra atın gündüm ben gönlümden bir aktım ama seksüvalde baktım sonra o kadıdan çıktım belimi çıkkıldattım. Ha bir gün küssüz barıştık, neysin yalnız alıştık. Süzle özden danıştık, ben de Rusmo'yu attım. Servis pulludur, varı adamdı. Ben deyirdim heya arı adamdı. Servis o kadar etibarı adamdı. Dostuna dar günden anay nay nay nay. Dostuna dar günden anay nay nay. Harlanın işi yoksuldan aslıdır. Bağbanın gücü məhsuldan aslıdır. Tərbizin deynəməki puldan aslıdır. 500 nanay, 1000 də nanay, nay nay. 500 nanay, 1000 də nanay, nay nay. Oynan Ramin var bugün tərliyə. Gərək bugün rəqiblərin çərliyə. Tərbizi saldıq yola əskərliyə. Uşağı qarantində nanay, nay nay. Uşağı qarantində nanay, nay nay. Hə, yuxar mənim başqa gəlir marağıma. Mən danışım sən bələd ol sorağıma. Maşım sürüm yuxar otur qucağıma. Sonra trampilində nanay, nay nay. Əfərimiz özünü doğru yola yönəldib. Yıxılmışdı, nənəsi onu dikəldib. Bülbülə də çin masajı düzəldib. Kursa gedib çindən anay, nay, nay. Kursa gedib çindən anay, nay, nay. Servis yadıma gəlir keçən baharda. Tanış oldum səninlən önlən arda. Əvvəl biraz oturduq kliyarda. Sonra metkartindən anay, nay, nay, nay. Doğrusu doyduğu indi, nalay, nalay. Özünü Perviz kaşa verməsəydi, gücünü babam bozbaşa verməsəydi, atomu nənövə birbaşa verməsəydi, qalardı rezində, nalay, nalay. Qalardı rezində, nalay, nalay. Rəşad, gəl keçək belə bir... Ay kişi qadını ne cür salarmış tora. Babam da nən önlə girdi spora. Nənəvə baxdılar 9 aydan sonra. Göstərdi rəngindən anay nay nay. Göstərdi rəngindən anay nay nay. Sənin nənün tamaşlı arvad idi. Babam onu evindən anay nay nay. Ay Rəşad, oy kardigrama eyliyim ürəyimi. Sonra valla kardinden anay nay. Sonra valla kardinden anay nay nay nay. Her bir soyda lezzet görür, dad görür. Babası görmeyen günü arvad görür. Nenon indi otel motel zat görür. O vaxtı qəsdindən anay nay. O vaxtı qəsdindən anay nay nay. Her bir Tbilisi'də bir tükan var. Babondu vitrinden anay nay nay. Babondu vitrinden anay nay nay. Hemen belet dögürem bu cür kanuna. Karadı bunları tez salasan av ona. Sebep var o tozok şiir meymuna. Nen özü Darwin'den.